Azərbaycan Respublikasına rəsmi səfərə gələn Bosniya-Versaqovinanın rəyasət heyətinin sədri Bakir İzetbegoviç və xanımı Sebiya İzetbegoviç oktyabrın 18-də Heydər Əliyev fondunda olublar. Bosniya-Versaqovinanın rəyasət heyətinin sədri Bakir İzetbegoviçi Azərbaycan Respublikasından Prezident İlham Əliyev qarşılayıb. Ali qonağa və xanımına Azərbaycan xalqının ümumili liderinin xatirəsinə yaradılmış fondun məqsədi və fəaliyyəti barədə məlumat verilib. Bildirilib ki, fond ümumili liderin zəngin irsini öyrənir və təbliğ edir, müxtəlif sosial-iqtisadi humanitar layihələr həyata keçirməklə Azərbaycanın tərəqqisinə, mədəniyyətinin inkişafına və tarixinin öyrənilməsinə kömək göstərir. Fondla tanışlıq zamanı qonaqlara məlumat verilib ki, Ulu Öndərin hakimiyyətdə olduğu dövr Azərbaycan tarixinin ən şərəfli səhifələrindən biridir. Bugün Beynəlxalq Birlik tərəfindən ölkəmizin misilsiz uğurları kimi qəbul edilən sosial-iqtisadi inkişaf əldə olunan nailiyyətlər məhz ümumili liderin fəaliyyətinin bəhrələridir. Qonaqlar fenomen şəxsiyyət Heydər Əliyevin həyatının ən müxtəlif məqamlarını əks etdirən və Azərbaycan tarixinin bütöv bir dövrü barədə geniş təsəvvür yaradan çoxlu sənədlərlə, dünyanın tanınmış siyasi xadimlərinin bəxş etdikləri hədiyələrlə, Ulu Öndər əsr olunmuş kitablarla, nüfuzlu elm, mədəniyyət və incəsənət xadimlərinin müstəqil Azərbaycan dövlətinin qurucusu haqqında fikirləri ilə tanış olublar, xarici ölkələrin liderləri ilə görüşlərdə çəkilmiş şəkillərə maraqla baxıblar. Ulu Öndər Heydər Əliyevin Bakir İzetbegoviçin atası, Bosniya-Versaqovinanın ilk prezidenti Aliya İzetbegoviç ilə 1995-ci il oktyabrın 25-də New York şəhərində çəkdirdiyi şəkil qonaqlara xoş təsir bağışlayıb. Rəyasət heyətinin sədri Bakir İzetbegoviç fondla tanışlıqdan sonra xatirə kitabına ürək sözlərini yazıb. Ali qonağa Heydər Əliyev fondunun hədiyyəsi təqdim olunub. Bosniya-Versaqovinanın rəyasət heyətinin sədri və xanımı Heydər Əliyev fondundan zəngin təəssüratla ayrılıblar.